Bir namda gələm, sırğınam. Sonunda qadınam da. Aha. Mən sevdiyim, güvəndiyim, sığındırım biri olmalıdır ya yox? Olmalıdır. Bax, həmin o adam sənsən. Mən şirinəm, yanaşıqlıyam. Aha. Daha sevilirəm. Aha. Ona görə. 25 bir adam mənə işarələr eləyir. Xahişim. Qardaş, siz kimsiniz? İstəyirəm ki, Adel'lə danışam sizinlə. Nə? İstəyirəm ki, Adel'lə danışam sizinlə. Ay Allah, səbir diləyirəm özümə. Verilişi bitirib, sabah günə hazırlaşmaq istəyirəm. Burasılar aldı ki, bu neyi demliyirsiniz? Kızım söyledi mi? Oooooy, bağlamayın bura. Böyledir. Yavaş, o var saç var bu. Parik de bu. Ha. Neyini yapıştırmışsın? Mamet kreni. Maşallah kızım, vatan bizim neyimizdi? Benim. Adem, vatan bizim neyimizdi? Anamız. Hira, vətən bizim nəyimiz oldu? Adelin maması. Siz parametrləri deyin. Neçə yaş olsun, harda işləsin, məvacibi nə qədər? Mən o bəyimizə deyə bilərəm ki, mənim əmək yox, qismət, haqqım... Qismət deyil, Nur müəllimi belə görmək də varmış əslində. Cərəyanla oynayırsan, xoşum gəldi. Hamı... Tofla oynayırsan. Salam əleyküm. Bu maşından başı çıxan qardaşlar bir dənə zəhmət olmasa mənə kömək eləsin. Mən başını təzə almışam. Prosta bir dənə problem var. Özüm də təzə sürürəm deyə də başım çıxmır. Bura qız nəsər oturturaz. Mən sən su simişəm dəmirlə gən girmişəm ürəyimi girmişəm. Mən sən su simişəm dəmirlə gən girmişəm ürəyimi girmişəm. Havuz xeyr, əziz dostlar. Qulaq krokodil balaladı, gördüyünüz kimi. Dişlərini yuram səhər səhər. Nazir! Bir də quşlar bez yemək və ilə də. Qələ gündə öldü lazım da. Cırırlar üzərin. Ondan ne yapalım, TikTok nerede? Dedim o TikTok'un bana da bir yüklen göre, o TikTok nerede? Neyse bu TikTok'u uşaqla yüklendi, ben bilmirdim TikTok nerede. Girdim TikTok'a, birinci video orada. Dedim salam dostlar, necəsiz, neyinsiz, nə varsiz? Salam, metro hansı tərəfdə deyil? Salam, buradan ürküz gedirsiniz. Düz sola. Bəli. Çox sağ ol xala. Salam aleykum Murat. Neçəyə çıxırsan? Əsgərlikdə günün necə keçir? Sər xahiş edirlər, altıda durursan. Sonra yenə xahiş edirlər, idmana düşürsən. Olan xahişləri nəzərə alıb. 1-2 dənə turnik, 2-3 dənə jim. Nə bacardın, bacarmanı eləmirsən. Sonra yeməkxanaya girsən. Yeməkxanada səpmə qahvaltı olur türk mətbəxindən. Səpmə qahvaltıda zeytun, olan pendir, yumurta, sonra sosiska, kalbasa. Bütün nemətlərdən olur. Yeməyi yeyəndən sonra qalxsın öz otağıma. Otağında da bir dənə smartfon telefon verirlər. TikTok, Instagram. Gəzirsən də belə.
Yani məsləhət görürəm. Cavablan, bəzən də boş qoydum, nömrəmizə də qoydum ki, kömək eləyim, pul verəcəm. Sən gəlsən zor oldu, aparat yoxlaması yaxşıdır. Dırılmış boğazım, gözlüyürdü yox. Azər faysan bayrağın, görsəndirəm təvəsində. Çivirdi qardaşım, sütəndir, qoxmadı, ay qaqqılı. Azər faysan bir üçün. Ermanın alçalı, kaçır dedi. 5 maç.